Deyilənə görə statistik rəqəmlər artıb. Deyilənə görə marketlərdə, ticaret mərkəzlərində saxta məhsullar satılır insanlara müxtəlif sahələrdə. Biz də onların ən vacibinin üzərinə getdik. Söhbət kərə yağlarından gedir. Kərə yağı adıyla alıcılara əslində nə satılır? Bax bunu ekspertlər buna şərh veriblər. Alıcılardan soruşmuşuq. Saxta yağları əslindən, həqiqisindən necə ayırmaq olar? Ümumiyyətlə saxta kərə yağları necə hazırlanır? Görün ekspertlər nələr deyir. Diqqətlə baxın. Satışda saxta kərə yağları var. Növbəti belə bir fakt Gəncədə aşkarlanıb. Çox təəssüflər olsun ki, hələ də bəzi sahibkarlıq subyektlərində kərə yağı adı altında bitki spred yağlarının vətəndaşlara təqdim edilməsi hallarına cəhdlər aşkar edilir. Gəncə şəhəri Grand Qafqaz Ticarət Mərkəzində kərə yağı adı altında bitki tərkibli spred yağların satışa çıxarıldığı aşkarlanıb. Mütəxəssislər deyir ki, bəzi işbazlar kərə yağı adı altında satdıqları bu cür yağlara saxta markalar vurub bazara çıxarırlar. Üzərində inən şəklini görən və natural yazısını oxuyan istehlakçı da kərə yağı olduğuna inanır, alır. Əsil süddən əldə olunmuş məhsulların üzərində inək falan şəkillər hamısı təmsil oluna bilər və bu da istihlakçını istiqamətləndirir ki, bu təbii məhsuldur. Ancaq falsifikat məhsulların üzərində nə süd, nə inək, nə də ki, digər heç bir işarə, yəni südə istiqamətlənmiş işarələr olmamalıdır. Lakin var. Belə yağlar ilk baxışdan kərə yağı kimi görünsə də, tərkibi kimyəvi maddələrdən ibarətdir. Hətta əsl kərə yağı təsiratı yaratsın deyə onlara kərə dadı və qoxusu da verilir. Saxta yağı düzəldənlər belə hərəkət edirlər. O altdan qalan südü, südün içərisinə vaxtı keçmiş ən ucuz margarinləri, bitki yağlarını qarışdırırlar. 72 dərəcə temperatura qədər onu qaynadırlar. Hamalizator deyilən bir cihaza tökürlər. Hamalizator cihazı həmin o mayeni bir cisli maye çevirir. Sanki kərə yağı kimi imitasiya olunacaq. Əsl kərə yağı almaq istəyənlər həm də onun qiymətinə fikir verməlidirlər. Çünki əksər hallarda kərə yağı kimi təqdim edilən belə saxta yağlar nisbətən ucuz qiymətə satılır. Deyirlər ki, məsələn, satışda saxta yağlar var, kərə yağları var. Hər halda qiymətindən o bilinir ki, orada saxtalıq var. Siz nəyə fikir verərsiniz? Nə alırsa arvad alır. Elə? Hə, da indi. O da yaxşısın üçün məndən yaxşı o bilir. Onu kim harada istehsal eləyir, o bilər də. Nəyə fikir vermək lazımdır? Üstündə nə yazılıb ona inanaq da, bir də rənginə baxırıq da. Elə mi? Bəli. Rənginə bilmək olar? Onu da düzəldə bilərlər. Çox şübhəlidir. Mənim nəvələrim var, mən çox narahatam. 1 kilogram kərə yağının istehsalı üçün ən azı 20 litr südə ehtiyac var. 1 litr südün qiyməti isə 70-80 qəpikdən az deyil. Bu halda 1 kilogram kərə yağının maya dəyəri istehsal, daşınma və satış xərcləri də nəzərə alınmaqla 12-14 manatdan az olmamalıdır. Bir çox kimyəvi qatqı maddələri, sintetik maddələr qataraq dadlandırıcılardan, aromatizatorlardan istifadə edirlər ki, bunlar da insan orqanizmi üçün çox zərərlidir. Xüsusilə xərçəng yaradır və eyni zamanda da ürək damar xəstəliklərinə səbəb olur ki, bu yağların istifadəsindən qaçmaq lazımdır. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi vətəndaşları kərə yağı almaq istəyərkən daha diqqətli olmağa çağırır. Kərə yağı adı altında bitki tərkibli spred yağlarının vətəndaşlara təqdim edilməsində birbaşa məsuliyyəti sahibkarlıq subyektləri daşıyır. Vətəndaşlara satış mərkəzlərində belə saxta məhsullarla qarşılaşdıqları halda agentliyin 1300 çağrı mərkəzinə məlumat vermələri tövsiyə edilir.